əziz izləyicilərimiz, necəsiz, əminəm ki, yaxşısınız. Bugün yenə gəldik əsəbəsində daha yeni bir evimiz satışa çıxarılıb, 4 otaqlıdır. Gəlin gedin içərisinə baxaq. Bu, lavabo otaqıdır və mətbəxidir, studiya mətbəxidir. Şəkildə qurulub, istədiyiniz dizayn edirik. Boyları falan tam keyfiyyətli. Bu ikinci qalın otaqdır. Yəni, burada siz uşaq otağı edə bilərsiniz. İstədiyiniz şəkil dizayn verə bilərsiniz. Mən sizə huzur istəyirəm. Gördüyünüz kimi, hər bir şeylə təmin edilir. Bütün aksesuarları var. Mən sizi evlə tanış elədim. Qiymətlə bağlı biodakim.